İmkan olsa özümüz elə bir pul verib çəkirəkdən. Bunu birinci dövlət çəkməlidir. Biz oranı yazır, biz onu verməliyik. Valla heç kim yoxdur. Burada hamının xəstəsi var. Heç kimin imkanı yoxdur ki, məsəl üçün, bəri başdan yerə qazı çəkirək. Kanalımıza müraciət edən İmişli rayon Yalavac kənd sakinləri bildirir ki, rayonda qaz xətti olsa da onların yaşadığı əraziyə qaz çəkilmir. Vətəndaşlar əlavə edirlər ki, qaz çəkilməsi üçün nəzərdə tutulan avadanlıqları 3-4 ay yaşadıkları kənddə saxlayıblar və digər ərazilərə qaz çəkərək kommunal ehtiyacın çəkilməsini tamamlamadan işçilər çıxıb gediblər. Vətəndaşlar qeyd edir ki, 7 ev arasında 2 ev məcburi köçkünlərə aiddir. 3 evdə isə fiziki məhdudiyyətli şəxslər yaşayır. Evi içində çəkmirlər. Evi içində böyüyünə çəkib, çox çıxı qoymurlar. Bu qazın xəttidir? Hə, qazın xəttidir. Özünüz burada yaşayansınız? Hə, özümüz yaşayırıq. Mən də sütü bir ayağını daşımayam, burada yaşayıram. Böyüyünə ki, çəkiblər, yer bizi aldatdılar. Gətlər, turbanı tökülə bura, bir də qeydilər apanda, çatdılar önə bənə, vermədilər. Hay bir günah hesabı var, pulumuzu da aldılar, yediler. Sonra da getirdiler bunu, beni düzelttiler buraya, indi sos güzel bir böyle pul verin. Ne bileyim, bir böyle buna geri verin. Neçe defede gelirler, zürahmetler. Kadınlar da geldi, özümüz de. Ve diğer, haramda bir şey değiller, dedik. Ben İmişli Yalavac kendinden ve Muğlayıcılar Gazan Fakat. Bizi 2001'den lahemiz var. Bunu hamı bilir. 2001'de, 2014'de Yalavac kendine qaz çekilip ama təhvil verilib. Bizim de burada vəsaitimizi yiyiblər, dəfələrlə müraciət eləmişik, bizi alladılar, bizim qazımızı çekmirlər. Dəfələrlə yedmişik, icra hakimiyyətinə müraciət eləmişik, bütün yerlərə müraciət eləmişik, qaz dairəsində yedmişik, baxılmır. İmişli rayonunda? İmişli rayonunda. Qaz dairəsində getmişsiniz? İmişli rayonunda qaz dairəsində getmişik, baxılmıyor. Dəfələrlə. Sırağ ayında getmişik, ondan qabaq da getmişik, dünən qəbulda da olmuşuq, ondan qabaq da olmuşuq bakçının qəbulunda. Baxılmır, bizə deyirlər ki, gedin pulunuzu ödüyün, 260 neçə mat pul ödəməlisiniz, bütün materialı özünüz almalısınız, burada hesab edirik 400 mat, 500 mat pul tutur. 7-8 ayda işləmirik, karantin devridir, heç kim işləmir, imkansızdır. Ama oturup evde, yaxşı, neyle çeker? 400-500 matı, hardan alalım? Bu qaz ümumiyyatla burada var idi, yoxsa sonradan çekilir? Yok, bu təzə çekilir. Biz burada 96-cı ildə buradayız biz. 2014'de de qaz çekilib, təhvil verilir. 2001'de de bizim burada layihəmiz var. Bizi aldatdılar, çektiler, burada çatanda qazın müdürü işten çıxartdılar, bizim vəsaitimiz, qaz, qurbalar buradan daşıdılar, satdılar, yedilər, neylədilərsə, bax ondan beri hara müraciət edirik, bizim qazı çəkmirlər. Qaz çəkildi Yalavac kəndinə, söyündük ki, bizə də qaz çəkəcəklər. Sonra qurbaları da gətirib getmişlər, bax bura, yolumuzun üstünə, bax bura. Buradan daşıyıb kəndə çəkirlər bu qazı. Elə oldu ki, qurbanı qazı çəkib gedəni təhvil verilənden sonra 3-4 ay sonra xəbər tutdu ki, çəkilib, təhvil verilib, çıxıb gedir. Bu minvanla hara şikayet elədi, bizim şikayetimizi eşidən olmadı. Elə dedilər, podratçı təşkilatdır, podratçı təşkilat eləyir, qazı müdürü deyir podratçı təşkilatdır, icra hakimiyyəti deyir podratçı təşkilatdır. Elə bu podratçı təşkilat kimdir ki, bunun rəhbəri kim, deyən yoxdur ki, bunun rəhbəri, biz də gedək onun üstünə görürüz. Bizim qazı, indi də qazı gətirir, çəkiblər, deyirlər, şoçku özünüz alın, redaktoru özünüz alın. Ona da bizim vəsaitimizi, gücümüz çatmıyor. Ne kadar qazı yoktu burada? Hiç çekilmiyor. 2014'den beri, 2014'de Yalavac kəndə qaz çekilip ondan beri bize qaz çekilmiyor. 6-7 yıldır. Neçə ev çekilmiyor? 7 evdir. 20 gün olur neçə? 7 evdir burada, onun ikisi qaçqındır. Ondan iki qaçqın var 7 evin içinde, 3 tane de əlil var. Bunun heç birinə baxmırlar, hörmət eləmirlər. Dəfələrlə müraciət eləmişik, dəfələrlə yedmişik. Baxan olmuyor, o onun üstü ötürür, o onun üstü ötürür. Hamısı da pulumur, pul istəyir. Pul verin, Yasəf də gəlir, o çözür. Yasəf kimdir? Podratçı. Podratçı, o da deyir ki, 1500 manat verilməsə xeyir yox. Hər evə hardan alın verilməsə? Hər evə 1500 manat. Hər evə 1500 manat, mən onu hardan alım, yaxşı. 130 manat pensiyalda, mən onu kimdə, uşaq deyə bir yoldaş. Nəyə nə? Özüm güvenim dolanlar.
Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Onlar bu məsələnin diqqətə alınmasını və qaz çəkilməsinin təmin olunmasını xahiş edir. Hörmətli İlham Əliyev cənablarına müraciət edirik. Ona həmişə inanmışıq, dəstəkləmişik. Bizim bir dənə inanımız, ümidimiz prezidentimiz. Xahiş edirik, ona müraciət edirik. Xahiş edirik, bizə köməklə gələsin. Kömək olsun, bizə xahiş edirik, kömək olsun.